Fevralın 28-i Xalq Əmanəti Sosial Mədən layihəsinin növbəti buraxılışı təqdim olundu. Xalq Bankın təşkilatçılığı ilə keçirilən tədbir Azərbaycan xalq rəssamı Mikayıl Abdullayevin həyat və yaradıcılığına həsr olunmuşdu. Tanınmış incəsənət və elm xadimlərinin iştirak etdiyi tədbirdə rəssamın əsərlərindən ibarət sərgi və albom kitab nümayiş olundu. Türkiyədə, xaricdə banklar bu işə çox geniş yer verirlər. Məsələn, bankın birinci mərtəbəsində həmişə qalereyalar var. Mən özüm nə qədər eləmişəm Ankara'da, İstanbul'da bankın qalereyası var. Bu məsələ axır Azərbaycana da gəlir. Məsələn, bu çox böyük şeydir ki, çünki nə dövlət, ya bir başqa şeylər bu kitablara çox maddi vəsait qoya bilmirlər imkan dairəsində. Xalq Bankın sözcüsü Elşan Eynullayev ədəbiyyat üzrə nəzərdə tutulmuş növbəti nəşrə xarici və yerli mütəxəssislərin cəlb olunduğunu bildirdi. Bu iş üzərində işləmək həm asan idi, həm çətin. Asan idi ona görə ki, yəni sənətkar bizə böyük bir irs qoyub getmişdi. Çətinliyimiz isə onda idi. Kitab nə qədər albomumuz böyük olsa da yerimiz məhduddur və sənətkarın yaratdığı bütün əsərləri oraya yerləşdirmək qeyri-mümkündür və o əsərlər arasında seçim etmək bizim üçün çətin idi. Layihə çərçivəsində rəssamın əsərlərinin bir hissəsi Xalq Bankın Gəncədəki filialında da sərgilənəcək.